Bax dostlar, GMC. Gördüyünüz kimi çox ideal. Maşının ön hissəsində zədə yox. Maşın demək olar zədəsiz maşındır. Bax bir dənə buranın kant alınacaq. Padmuşkadır görsə yerinə bağlanacaq, sınıq mınıq yoxdur, heç bir şey yoxdur. Sağ tərəfində ümumiyyətlə zədə yoxdur. 2025-dir, 2025-dir. 2.7 motordur, 7300 cəmi yol gedir. Maşın 13 000 dollardan aksiyona satışa girir. 61-ci də maşındır. Bax sağ hissəsində ümumiyyətlə heç bir zədə yoxdur. Maşın pis maşın deyil. Bax arxa hissəsində heç bir zədə yoxdur. Zədəsiz bir sözlə maşındır da zədəsiz. Kimə lazım olsa bax bu maşını almaq olar. Sol hissədə də zədə yoxdur. Bax, belə bir salonu var maşının. Ya bu maşını da əldən qaçırtmaq olmaz. Gördüyünüz kimi çox qəşəngdir. İdeal. Bu bunun VIN nömrəsidir bax dostlar. VIN nömrəsi. Kimə maraqlı olsa əlaqə saxlaya bilər. Maşın 2 motor 7300, maşın probegi var 48. Ya maşın sürülmür. Bir dənə zədəsi bax budur qardaşlar. Ya bir dənə bufer sürtüyü. Yəni demək olar bu zədə sayılmır da yəni. Çox ideal qəşəng. Kimə lazım olsa Talih Dubai Carsına əlaqə saxlasın.